Artıq Turanı İspanyanın U11 yığma komandasına dəvət ediblər. Turan, bu necə baş verdi? Bu xəbəri necə əldə etdiniz ki, sizi yığmaya dəvət ediblər? Çox sevindim. Axuji La Liga'da oynayacaktım. İspanya yığmada. Və də sonra böyüyəndə bir böyük klubda oynamaq istəyirəm. Kanali ən sevdiyim klub Barcelona olardı. Amma böyük klub olsa da yaxşıdır. Cəmşid bəy, doğrudan çox maraqlıdır ki, yəni necə xəbər aldınız ki, yəni Turanı artıq İspaniya yığma komandasına dəvət edirlər? İspaniyada. Messini itirəndən sonra, yəni bu rəsmi deyir, amma qeyri-rəsmi bir informasiyada dolaşır. Messini nə vaxt itirdilər? Çünki Messi Barcelona'da, 11 yaşından Barcelona'da yetişib. Ondan sonra İspaniya Futbol Federasiyası belə qərar aldı ki, xaricdən gələn uşaqlar oynayanda ciddi nəzarətdə saxlanılacaq. Yəni, yetənəyi istedadı varsa, ciddi nəzarətdə saxlanılacaq. Onlar hələ Turan Malaga'da oynayanda Andalusiya, yəni Futbol Federasiyasının Andalusiya şeyi, federasiyanın şöbəsi belə bir təklif deyək də, biz uşağı izləyirik falan filan, belə bir söhbətimiz olmuşdu. Dəvət eləmişlər, söhbətimiz olmuşdu. Biz artıq buraya gələndə gözləyirdi əslində haradasa, amma bu tezliyə də gözləmirdik. Ondan sonra məşqçi mənə zəng elədi ki, bəs belə-belə uşağı istəyirlər. Rəsmi oyunlar keçirmirlər bunlar. Əslində, U14 rəsmi başlayır. U14-də hazırlıq etapından. Yəni, həqiqətən böyük qurur vericidir. 25 min, yəni federasiyanın statistikasına görə 25 min 10-11 yaş arası uşaq oynayır İspanya futbolu. Yəni, onların içindən ilk 25 nəfərdə seçilmək, məşqləri sağlamaq, mənətən bizim üçün qurur vericidir.